Azerbaycan öz yeni gəmisini istismara verdi. Bu gəmi indiyə qədər Azərbaycanda əgər RoRo tipli gəmilərdən istifadə olunurdusa, hazırda bu RoPax tipli gəmilərdəndir və deyə bilərik ki, Azərbaycan elə əsl öz adına uyğun gəmiyə bundan sonra sahibdir. Və bildiyimiz kimi Azərbaycan elə bir coğrafi mövqedə yerləşir ki, elə bir ümumiyyətlə nəqliyyat qovşaqlarında yerləşir ki, bu bizim üçün, ümumiyyətlə region üçün çox unikal bir hadisədir ki, məhz Azərbaycanda gəmi daşımacılığında bu cür gəmilərdən istifadə olunacaq. Bu gəminin digər üstünlükləri var. Məsələn, ən son naviqat sistemi ilə təchiz olunub. O cümlədən, texnoloji avadanlıqlar olduqca yenidir, modelləşdirilmiş versiyasıdır. Və digər tərəfdən, həm sərnişin, həm yük daşımasında çox unikal layihələrin həyata keçirilməsi və yüklərin daşınmasında, sərnişinlərin daşınmasında istifadə olunacaq. Və Xəzər hövzəsində nəinki Azərbaycan üçün, ümumiyyətlə bölgə üçün çox böyük fayda vermiş olacaq. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyevanın açılış mərasiminə qatıldıqları bu gəmi Azərbaycanda gəmi tikintisində növbəti uğurlu mərhələ adlandırıla bilər. Çünki gəminin texniki göstəricilərə nəzər saldıqda bu uğurlu işi görmək olur. Əgər nəzərə alsaq ki, Azərbaycanda indiyənə qədər RoRo tipli gəmilərdən istifadə olunub, Azərbaycan gəmisi isə RoPax tiplidir, deməli burada bir yenilik var. İrəlidə RoPax tiplinin RoRo tipli gəmilərdən üstünlüyü barədə danışacağam. İndi isə digər göstəricilərə baxaq. Digər gəmilərdən fərqli üstünlüyü yük tutumuna görədir, sürət baxımından o biri gəmilərimizdən fərqlənir. Azərbaycan gəmisi 14 UZL ilə hərəkət eləyəcək. Hərəkət xətlərimiz olacaq Türkmənistanın Türkmənbaşı limanı, Qazaxstanın Quruq limanı, Azərbaycanda da Ələt limanı. Və əlavə olaraq 100 nəfər də sərnişin tutumu vardır. Ələt limanından Türkmənbaşı limanına və Quruq Qazaxstanın Quruq limanına sərnişin daşımada böyük üstünlüyə malik olacaq. Yük tutumu 5000 tona qədərdir. 50 tır yük maşını və 55 vaqon daşıma qabiliyyətinə malikdir. Demək, biz bayaq dedik ki, Azərbaycanda indiyənə qədər RoRo tipli yük gəmilərinə istifadə olunurdu və bu gəmi RoPax tiplidir, yəni ilk dəfədir. Bəs indi sual yarana bilər ki, RoRo tipli ilə RoPax tiplinin fərqi nədir? Yəni, niyə biz RoPax tipli gəmilərə keçid elədik? RoPax tipli gəminin fərqi ondadır ki, burada həm, bax, reislərdən görürsünüz, həm vaqonlar, yük vaqonları burada yüklənilir, bu gəmiyə aparılır. Həm də konteynerlər yüklənilir. Amma RoRo tipli gəmilərdə isə bu xüsusiyyət yox idi. Yəni, orada təkcə olaraq konteynerlər yüklənirdi. Yəni, bu RoPax-ın üstünlüyü ondadır ki, həm yük vaqonları daşınır, həm də ki, burada konteynerlər daşınır. Bax, orada gördüyünüz o qapılardan da yüklər keçir, yəni oradan gətirilir. O qapılardan bir açılandan sonra bu yüklər, bax bu reislər vasitəsilə vaqonlar artıq gəmiyə daxil olur və digər bunun üstünlüyü ondan ibarətdir ki, bax burada qapılar görürük. Bu qapılar gəminin aşağı mərtəbəsinə düşür. Yəni buna lift də deyirlər, elə adi liftlər kimidir. Amma bu təbii ki, yüklər üçün nəzərdə tutulub. Bu qapılar açıldıqdan sonra, məsələn, bura dolandan sonra həmin o vaqonlar onun aşağı mərtəbəsinə gedir. Əgər aşağı mərtəbəsi dolarsa, artıq ondan sonra isə üst mərtəbə, yəni bu mərtəbəyə də o vaqonlar olur. Və vaqonlar gəldikcə də bu reislər üzərində, həmin bu RoPax tipli gəmidən aşağıda. İndi bu onlar da gəldikcə və bu bərkidici deməli bu qurğuya bərk edilir ki, məsələn gəmi yırğalananda hərəkət edəndə həmin o vaqonlar bəli heç bir deməli təhlükə yaratmasın, yəni ki tərpənməsin, qalsın bax burada. İndi düşürük həmin dediyim yüklərin endirildiyi yerə. Biz indi bax pləkəndən düşdük, bu aşağı mərtəbəsindəyik, hansı ki bayaq vurğuladıq. Bu Azərbaycan gəmisinin bu aşağı mərtəbəsində vaqonların düşdüyü yer ki var. Biz dedik ki, məsələn, yuxarı hissə artıq əvvəl aşağı hissə doldurulur, sonra yuxarı hissə doldurulur. Həmin bu aşağı hissədə bax bu teplovozlar vasitəsilə qatarlar çəkilir. Çünki üst mərtəbə sadəcə olaraq quru yolu ilə eyni olduğu üçün orada birbaşa olaraq vaqonlar ora daxil ola bilər, amma aşağı mərtəbədə isə bu olmadığı üçün xüsusi teplovozlar vasitəsilə həmin bu gətirilir reislərlə birbaşa olaraq qoyulur, yəni bir-bir düzülür bura. Və onu da bildirim ki, buradakı liftlər hidravlik liftlərdir. Yəni vaqonlar buradan düşəndə, yəni aşağıya buna aşağıya salan aşağı mərtəbəyə bu troslar vasitəsilə düşür və troslar vasitəsilə gətirilirlər bura və ondan sonra artıq onlar bərkidirlər. Və onu da bildirim ki, burada ümumiyyətlə bu gəminin 55 vaqon
yük götürmə qabiliyyəti var. Bu olduqca unikaldır və bunu gəmiçilər də bilir və tamaşaçılar üçün maraqlı olar. 55 vaqon daşıması bu Azərbaycan gəmisinin olduqca unikal və yüksək göstəricidir. Gəminin uzunluğu 154 metr 50 santimetrdir. Eni 17 metr 70 santimetr. Bortun hündürlüyü 7 metr 50 santimetrdir. Azərbaycan gəmisinin sərnişin və digər istiqamətləri barədə irəlidə danışacağam. Sərnişin demişkən, səyahət edək qısa tarixə. İndiyənə qədər ən azından 10 gəmi artıq zavod tərəfindən tikilib istismara verilmişdir. Bundan savayı biz Xəzər Dəniz Gəmiçiliyinin sifarişi əsasında 3 sərnişin gəmisini də tikib istismara vermişik. Sonraki dövrdə biz 4 gəminin müqaviləsini imzalamışdır. Bu gəmilərdən ikisi tanker, ikisi yeni ROPAC tipli bərə gəmiləridir. Akademik Zərifə Əliyev adına bərə gəmisi də suya salınmışdır və bu gəminin də istismara verilməsi bu ilin sonuna planlaşdırılmışdır. Hal-hazırda iki tanker gəmisinin də tikintisi tərəfimizdən davam etdirilir. Kran gəmiləri, bu gəmilərdən quru yük gəmiləri, bərə gəmiləri tikintisi planlaşdırılır. Bizə xarici sulardan, belə deyək, qonşu ölkələrdən yerləşən, qonşu ölkədə çalışan şirkətlərin, gəmilərini də burada təmir edirik. Azərbaycan gəmisinin, təbii ki, bayaq vurguladığım ki, bir xüsusiyyətlər var ki, bu həm də sərnişin daşıması üçün nəzərdə tutulub. Bu sərnişinlər üçün kayıtlardır və bu mərtəbə onun üçün nəzərdə tutulub. Və hər bir otaqda şərait var, hər bir otaqda şərait yaradılıb. Məsələn, burada sanitar qovşağıdır. Burada səyahət edənlər üçün sanitar qovşağıdır. Digər tərəfdən yatacaqlar var, çox yumuşaq və müasir tələblərə cavab verən yatacaqlardır. Xüsusilə şkaflar nəzərdə tutulub, istirahat üçün güşəsi var və s. Hər cür şəraitlər və müasir mebellər təmin olunur. Və həmin bu 100 nəfərlik səyahət edən Xəzər hövzəsində səyahət etmək istəyən, təbii ki, bu Qazaxıstan ola bilər, Türkmenistan ola bilər və digər ölkələr ola bilər, səyahət edənlər və rahat şəraitdə həmin bu Azərbaycan gəmisində səyahət edə biləcəklər. Bakı gəmi qayırma zavodu həm də texnolojinin yeniliklər tətbiq edir. Yeni Azərbaycan gəmisinin hər mərtəbəsində, hər tərəfində müşahidə apararkən bunu görmək olur. Gəminin ən üst mərtəbəsində helikopter meydançası da var. Məhz helikopter meydançasında helikopterlər enəndən sonra bu xüsusi torlar ki var, helikopterin tarazlığını saxlayan, məhz onlar da quraşdırılıb. O cümlədən yeri gəlmişkən, gəminin özündə də tarazlama sistemi var. Əgər dənizdə dalğalar olarsa, ümumiyyətlə küləkli hava olarsa, bilirsiniz ki, gəmidə yırğalanmalar çox olur və nəzərə alsaq ki, bu yük gəmisidir və ya yüklərin daşınmasında da o problemlər olmasın. Onların bütün qarşılama məqsədilə gəminin özünün tarazlama sistemi var. Həmin bu tarazlama sistemi gəmini dalğalı havada da və yüksək dalğalı olan dənizdə də hərəkət etməsinə şərait yaradacaq, heç bir problem olmayacaq. Ona görə də yaşasın Azərbaycan.